praktik tibb fəaliyyəti hesab edilməyən həkim və orta tibb işçiləri sertifikasiyaya cəlb edilməyəcək. Bu məlumat Səhiyyə Naziri Teymur Musayevin müvafiq əmrində əksini tapıb. Qeyd edilib ki, praktik tibb fəaliyyəti hesab edilməyən həkim və orta tibb işçisi vəzifələrinin siyasına həkim metodist, həkim statistik, tibb statistik, çağırış üzrə tibb bacısı, tibb qeydiyyatçısı vəzifələri daxildir. Xatırladaq ki, praktik tibb və əczaçılıq fəaliyyəti ilə məşğul olan şəxslərin sertifikasiyası qaydası haqqında Azərbaycan Respublikası Nazirlər Kabinetinin qərarı 2010-cu il iyunun 8-də təsdiq edilib.